Salam, hər vaxtınız xeyir olsun, əziz və dəyərli şagirdlər. Bir sual, bir izah rubrikamızın davamına gedirik. Bugün də yeni qəbul imtahanlarında istifadə olunmuş bir sualın izahını sizinlə bölüşürəm. Siz bu rubrikanın suallarını mütəmadi olaraq işləsəz, inanıram ki, qəbul imtahanında heç bir çətinliyiniz olmayacaq. Burada sualın şərtində bizdən nə istəyir? Cümlələrin birində sözün tələffüzünü iki müxtəlif söz kimi təhlil etmək olar. Yəni, iki cürdə başa düşüb təhlil edə bilərik. Hər gün qazanlar asılır. Burada qazanlar ancaq qazanlar kimi başa düşə bilirik. Samavarlar kimi başa düşə bilərik. Qaynayırdı. Ona görə iki müxtəlif cür başa düşə bilmədik. Gözəllər bulaq başında gəzərlər. Burada gəzərlər deyirik, amma gəzərlər başqa cür başa düşə bilmirik. Şəhərin mərkəzindəki servis. Bu servis xidmət sahəsində olan servisdən gedir, elə S-la da yazılır. Başqalarından fərqlənirdi. Bunu da başqa cür təhlil edə bilmirik. Ona görə bu variantda getdi. Onlarla yeşik otağın ortasına atılmışdı. Əslində bunu iki cür düşünə bilərdik. Bir deyə bilərdik ki, onlarla yeşik, yəni onlar say mənasında. Bir də var onlarla. Amma burada bu məna gəlmir. Ona görə bu variantda getdi. A variantı, E variantı. Onun istədiyi sədaqətli, ləyaqətli insan olmaqdır. Biz bunu iki cürə başa düşə bilərik. Ümumiyyəcə, biz bilirik ki, dır şəkilçisi, şəxs xəbərliyi şəkilçisi funksiyasında olandı, biz onu D kimi tələffüz edirik. Onun istəyi sədaqətli, ləyaqətli insan olmaqdır. Necə insan sədaqətli, ləyaqətli? Burada təyin kimi bir başa düşə bilərik. Bir də belə təhlil edə bilərik. Onun istədiyi sədaqətdir. Bu zaman artıq xəbər funksiyasında olacaq. Yəni, intonasiyadan asıl olaraq dəyişir. Mütləq cümlədəki mənaya fikir vermək lazımdır. Bu tip videoların olmasını istəyirsinizsə, rəylərdə dəstəyinizi unutmayın. Kanalın linkini şagirdlərlə, digər sinif yoldaşlarınızla bölüşün. Qeyd edim ki, bu tipdə videoların ardı gələcək və sizə imtihanda xeyli kömək edəcək. Onlayn və yayın dərslərimizə də qeydiyyat davam edir. Aşağıdakı nömrə ilə əlaqə saxlaya bilərsiniz.